Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi, mənim əzizlərim. Bugün bütün dünyada Beynəlxalq Qadınlar Bayramı kimi 8 mart olaraq qeyd olunur. Eləcə də bizim Azərbaycanımızda. Bizim növbəti bir qonağımız gəldi. Səkinə xanım, xoş gəlib, səfa gətirib. Azərbaycanda Qadın Sahibkarlığın İnkişafı Asosiasiyasının İdarə Heyətinin sədri. Xoş gəlmişsiniz Səkinə xanım. Buyurun, əyləşin. Xoş gəlmişsiniz proqramımıza. Bugün dünyanın yarısı olan yarısı, yəni milyonlarla insan var, amma onun yarısı sayca qadındır. Və bu qadınların bugün bayramıdır. Bu qadınların dünyaya gətirdiyi oğullar isə hər birisi bu qadınlara bir diqqət ayırmaq istəyir. Onlara bayramın təbrik eləmək, xoş sözlər demək istəyir. Biz isə demək istəyirik ki, biz yarı can, yarı ürək olmaq istəmirik. Biz elə həmişə, bax belə, çiyin-çiyinə durmaq istəyirik. Bərabər olmaq istəyirik. Təşəkkür edirik ki, bizi bu qədər sevən var. Bizə xoş sözlər deyən var. Və mən də bütün bəşər övladlarının səsinə qatılıb, bizi təbrik eləyənlərin simasında dünya qadınlarını bir daha təbrik edirəm. Bu il bizim üçün zəfər ili, zəfər meydanı, zəfər fürsəti deyək ki, ili olsa da itkilərimiz də var. Lakin biz əyilmirik. Biz şəhid analarının qarşısında baş əyirik. Onların ana bacılarına başınız sağ olsun demirik. Deyirik ki, gedən ildən gedib. Və biz hamımız bir adımız var. Azərbaycan anası. Və bildiyiniz qədəri itkilərin qarşısında qazandıqlarımız daha çoxdur. O analar ki, var oğul itiriblər, onların yerində olan övladları var. Hansı ki, oğlanlarımız şəhid oldular. Onların minlərlə, hansı ki, bundan öncəki döyüşlərdə itirdiyimiz oğlanlar var idi. Polat Həşimovlar var idi, onların çağırışları, Çingiz Mustafayev qanları yerdə qalmadı. Biz bununla fəxr etsək də, bunun arxasınca ki, şəhid olanların övladları dünyaya gəldi. Bilirsiniz bunları. Lakin bu qadınların hər birisi o qədər daxilində bir cəngavər yetişdirdi ki, heç dünyanın ondan xəbəri yoxdur. Bu günləri Şuşa qalasını dimdik çıxan oğullar, hansı ki bizim Ali Baş Komandanımız Cənab İlham Əliyevin rəhbərliyi altında bizə bu zəfəri yaşatdılar. Bundan sonraki bizim Azərbaycanımızın hər tarixində analarımız hansı oğullar yetişdirəcək, bir dönüb ora baxacaq. Və bu qüruru bütün xalqımıza yaşadan oğlanlarımız, generallarımız, əskərlərimiz, bu günləri onların hər birisinin bizə dediyi bir söz var, ana. Bu ana sözünün qarşısında biz nə edə bilərik? Ancaq və ancaq nəticələrimizlə öyünməliyik. Yerdə qalan şəhid ailələrimiz, şəhid bacılarımız, bunların hamısına bir necə ki, Cənab Prezidentin bu 44 günlük hərb meydanında digər bir səfərbərliyini ki, bizə bəxş eləyib, milli dirçəliş və milli birlik. Bu birliyi unutmamalıyıq. Hamımız biri-birimizin yanında yenə sipər olmalıyıq. Düzdür. Ali baş komandanımızla bərabər unuda bilmədiyimiz, onun yanında zamanında həcərlərdən danışdıq, müşabələrdən danışdıq. Lakin bugün isə ümum bəşər və 20-ci əsrin, 21-ci əsrin önünə bəxş edən bir şəxsiyyət, lider, eyni zamanda Azərbaycanın vitse prezidenti var, Mehriban xanım örnəkləri var və qorxmadan, gözünü qırpmadan bir vətəndaş olaraq xalqımızın qadınlarının önünə sizin Mehriban deyə səslənərək, bütün torpaqlarımızı qarış-qarış gəzərək, milli ənənəmiz olan bizim Qurani kərimi daim sinəsində gəzdirərək belə örnəklər bizə bəxş eləyən bir gözəl analarımız var. Biz bundan qürur duyaraq, o nəticələri bölüşərək, böyümək, sevinmək, sevilmək və gələcəyə yeni bir nəsili elə yetişdirməliyik ki, hər kəsən qürur duysun və deməsinlər ki, bugün bayramdır, hər gün böyük və kiçik yeri bilsinlər.
öz yerlerini isti edip de diğerlerine sadece olarak kenardan durup seyretmekle düşünmesinler vətən vətəndir. Vətənin her daşı nimetti. Ama elini gerek o daşların altına koyasan ki daim isti ocaklar, isti evler olsun, azad vətəndə elm təcrübə birləşsin, rifah olsun, insanlar sevsin, sevilsin, qadınlarımızı stimullaşdıran nə var ən çox sevdiyi, övladlarının böyüyüb başa çatdırdıqdan sonra Bəli. Onları verdikleri tərbiyə, onlar öyündükləri nə var qadınlarımızın, onların xalqa bəxş etdiyi gözəl yollar, gözəl nəsiyyətlər, böyük kiçik yerləri bilməyi, hər bir kəsənə öz dili ilə danışdırmaqları. Bax, mən arzu edilirdim ki, bundan sonraki nəsillərə bu günləri örnək olan hansı ki, deyir ki, günlərlə ot yedim ki, sağ qalım, amma durdum, vuruşdum. Bunlar bir kitabdır, bir tarixdir. Yazılacak onların haqqında. Bunların hər birisinə bizim münasibətlər kafi, elə belə baxım keçim olmamalıdır. Dəfə-dəfə biz bunu təbliğ etməliyik. Düzdür. Və gələcək yollarımızda mən arzu elərdim ki, bizim qadınlarımızın hər birisi, hansı ki bu günləri biz deyirik şəhid anaları, Bəli. Şəhid bacıları, Bəli. Bunların ayrı seçkimləri olmasın. Birinci müharibə, ikinci müharibə. Biz bir ad tanıyırıq. Vətən Bəli. Şəhidləri, vətən qaziləri, onların ailələri və daim onların yanında olmalıyıq. Yeni iş yerlərinin açılmasında öz tövhəmizi verməliyik. İnşallah düşünürəm ki, bax, bu bizim, geniş, bu bizim gələcəyə gedən yolumuzdur. Bütün, yenə deyirəm, bugün bizi təbrik eləyən qardaşlarımız, ailə üzvlərimiz, bütün ölkəmizdə olan hansı ki övladlar, oğlan övladlarımız var. Hansı bizi təbrik eləyir, o təbriklər tək bizlərə gəlmir. Bütün analarımızı, şəhid ailələri demirəm, bütün Azərbaycan anaların bir daha təbrik edirik. Teşekkür Onları edirəm. Xoş firavan həyat arzu edirik. Minnətdaram. Açıq səma arzu edirik. Heç vaxt müharibə qadalarını bir də görməyək deyirik. Müharibə olmasın ölkəmizdə. Teşekkür